sen anonimsin. İndi mən bir məktəbdə belə görmüşəm. Həzrəti Qasım getdi, anasına bunu dedi. Anası dedi ki, oğlum. Anası dedi ki, Qasım, sənin atavın məndə bir məktubu var. Onu verim sənə. Həzrəti Qasım aldı məktubu, açdı, gördü, atası belə yazıb. Oğul Qasım, nə vaxtı görsün ki, əmin meydanda tək qalıb, canını onun canına fəda eləməkdə göz qıpmayasan. Qasım bu məktubu aldı, elə sevinə-sevinə qaçdı meydana, İmam Hüseynin yanına. Dedi, əmican, dərdimin dərmanını tapdım.